Xocalı soyqırımının 29-cu il döyümü ilə əlaqədar dünyanın bir çox ölkələrində anım tədbirləri keçirilib. Heydər Əliyev Fondunun və Azərbaycanın Gürcüstandakı səfirlikinin birgə təşkilatçılığı ilə Tiflis şəhərində səfirlik binası önündə Xocalı soyqırımına və Vətən mübarisində əldə qələbəyə olunan qələbəyə həsr olunan fotoşekillərin yer aldığı güşə, həmçinin Xocalı soyqırımına aid filmin nümayiş olunduğu böyük ekran quraşdırılıb. Bununla yanaşı Xocalıya ədalət beynəlxalq kampaniyasının loqosu və Bakıdakı Ana Fəryadı abidəsini özündə əks etdirən 3 kiçik və 5 böyük həcmli yük avtomobili gürcü ərzində paytaxt ərazisində hərəkət edib. Almaniyanın paytaxtı Berlində isə Heydər Əliyev fondunun vitse prezidenti Leyla Əliyev təşəbbüsü ilə Xocalıya ədalət beynəlxalq kampaniyası çərçivəsində tədbir təşkil edilib. Paytaxtda Xocalı soyqırığına dair məlumat plakatları asılıb. Plakatlarda Alman iqtisayətini Ermənlərin 29 il əvvəl törətdikləri dəhşətli cinayət yenidən xatırladılıb. Xocalıya ədalət beynəlxalq kampaniyası çərçivəsində digər tədbir Koreyanın paytaxtı Seul şəhərində keçirilib. Heydərliyev fondunun dəstəyi və Azərbaycanın Koreyadaki səfirlikinin təşkilatçılığı ilə keçirilən tanıtım kampaniyası çərçivəsində Seul şəhərinin məşhur Gangnam dairəsi ərazisindəki sərgi kompleksinin yerləşdiyi ərazidə Xocalıya ədalət elektron banerləri yerləşdirilib. Amerikanın paytaxtı Vaşinqtonda isə Amerika Azərbaycan cəmiyyətləri konqresinin təşkilatçı şəhərin müxtəlif yerlərində Xocalı faciəsinin 29-cu ildönümü münasibətilə Xocalı Azərbaycanlı mülki əhalinin ən böyük qətliamı olub lövhələr asılıb. Lövhələr əsasən paytaxtın əsas nəqliyyat dayanacaqları və yol qovuşaqlarında, şəhər sakinlərinin, qonaqların və turistlərin sıx olduğu yerlərdə yayılmalıb.